Xəzər rayonunun Binə qəsəbəsində yaşayan Əlil Bədi qeyri-hökumət təşkilatlarından narazılığını ifadə edən müraciəti ilə Ümid TV-yə üz tutub. Əlilin dediyinə görə əlillərin adından istifadə edən bəzi QHT nümayəndələri öz şəxsi məqsədlərini həyata keçirmək üçün tədbirlər təşkil edir, sonunda isə aldadırlar. Elə isə baş verənləri əlilin öz dilindən eşidək. Birinci qrup Əlil Gülüyev, Rəfail Ağamiroğlu. Bizim əsas məqsədimiz sosial problemlərimizin həlli barəsində fikirlərimizi ictimailəşdirməkdir. 2017-ci ilin iyun ayında biz bu məqsədlə nazirliyin qarşısında aksiya keçirtdik. Həmin aksiyanın nəticəsi olaraq nazir bizi qəbul etdi və bizimlə bir sıra söhbətlər apardı. Bir çox məsələlərdə fikirlərimiz üst-üstə düşdü. Nazirlə bir sıra məsələlərdə isə bizim onlarla fikir ayrılığımız oldu. Nəticə etibarilə əlillərə birdəfəlik yardımın verilməsini, kompensasiya şəklində birdəfəlik yardımın verilməsini təklif etdilər. Biz qəbul etdik həmin fikri. Amma bu fikir yanlış bir fikir oldu. Əlillər arasında böyük bir rezonansa səbəb oldu və nəticədə 300 nəfər əlil üçün nəzərdə tutulmuş bir yardımı cəmi 100 nəfərə biz ancaq onlardan ala bildik. Əlillər arasında yeni bir narazılıq yaratdı. Əlillər buna görə ikinci dəfə bu il sentyabr ayının 10-da yeni təyin olunmuş bizim gənc nazirimiz cənab Sahil Babayev ilə görüşdülər. Görüş əsnasında mən də həmin görüşdə iştirak etdim. Biz yenidən yeni seçilmiş nazirlə fikir mübadiləsi apardıq. Nəticə etibarilə elə bil ki bizim apardığımız söhbət təkrarlandı. Bu işdə bizim QHT-lərdən də bir sıra narazılıqlarımız var. Yəni bu işdə QHT-lər demək olar ki passivlik göstərirlər. Həm də ki, QHT-lər bu dövr ərzində əlillərə heç bir dəstək göstərməmişlər. Bir tədbir keçirildi, QHT-lər tərəfindən keçirilmiş bir tədbir idi. Müstəqillik günümüzə həsr edilmişdir. Demək olar ki, biz müstəqilliyi çox böyük çətinliklə əldə etdik. Həmin gün münasibəti ilə keçirilən hər hansı bir tədbirdə əlillə qarşı o cür neqativ hərəkətlərin mən ilk növbədə yol verilməz olduğunu düşünürdüm. Yəni, düşünmürdüm ki, onlar haradasa əlilləri aldadacaqlar və onların etibarından istifadə edəcəklər, onların etibarından istifadə edərək öz mənfi fikirlərini, mənfi hərəkətlərini həyata keçirəcəklər. Həmin tədbir təşkil olunanda bizi dəvət etdilər. Biz də getdik 5 nəfər əlil həmin tədbirdə iştirak etdik. Tədbirin nəticəsi olaraq sonda tədbirin təşkilatçısı olan xanım adı tam yadımda qalmayıb. Mən Sevda xanım kimi tanıdım. Demək, bu xanım bizə yaxınlaşdı. Dedi ki, bəs bizim sponsorlarımız tərəfindən sizə hədiyyələr olunacaq. Amma bugün deyil, bir müddət sonra olunacaq bu hədiyyələr. Və mənə bir dəftər uzatdılar. Adlarımızın ora qeyd olunmasını, adlarımızın, ünvanımızın, bir də əlaqə telefonlarımızın ora qeyd olunmasını bizdən xahiş etdi. Və mən bu məsələni onunla ikilikdə söhbət əsnasında ona bildirdim ki, bizə deyil, imkansız bir əlil ailəsi var, ardısa 5 əlil hal-hazırda həmin ailədə vardır. Həmin o yardım bizə olunacaq, həmin o hədiyyə ki var deyirsiniz, biz onu həmin o 5 nəfərdən ibarət ailədə 2 körpə uşaq var, onlar da əlillik dərəcəsinə düşmək artıq məqamındadırlar. Biz onların müalicəsinə onu sərf eləyərik. Əgər məqbul hesab edirsinizsə, biz bunu belə edək. Xanım alqışladı fikrimi və mənimlə razılaşdığını bildirdi və gələcək
tədbirlərində bizimlə bir yerdə əməkdaşlıq etməyə hazır olduğunu hətta nəzərimizə çatdırdı və hərəkətindən, davranışından belə məlum oldu ki, mənim fikrimdən çox məmnun oldu. Bəli, razılığımız belə oldu, əlaqə telefonları götürdük, yazdıq ora, həmin o ailənin əlaqə telefonlarında yazdıq, həmin ailədən olan o əlil uşaqların adlarını qeyd etdik ora ki, bəs həmin əlil uşaqlara bu verilən sponsorlar tərəfindən olunan hər hansı bir iana olacaqsa, biz bunu həmin o ailəyə təqdim edərik hədiyyə şəklində ki, o uşaqların müalicəsinə sərf olunsun. Ötən bir il müddətində bu məsələdən heç bir səs soraq çıxmadı. Bir arada bir dəfə mən onlarla telefon əlaqəsi saxladım və fikrimi onlara bildirdim. Bildirdim ki, əlillərin hissləri ilə oynamaq bir o qədər də yaxşı əlamət deyil. Mən bu məsələni ictimailəşdirəcəyim. Möhlət istədilər. Mən bir il bu işin üstündən keçdim, sakit sükutlə keçdim, ona görə ki, möhlət istəmişdilər, bir xanım olduqlarına görə mən onlara bunu hörmət əlaməti olaraq mən güzəşt etdim və möhləti bir il müddətinə uzatdım. Bugün məsələni ictimailəşdirməkdən məqsədim o deyil ki, kimlərinsə ünvanına qara fikirlər söyləyim, kimlərinsə ünvanına hər hansı bir özümə sığışdırmadığım bir fikir söyləyim. Məqsədim bir odur ki, demək istədiyim bir odur ki, yəni bu məsələ ictimailəşsin və həmin QHT-lər ki, hansı var, onlar bu cür tədbirlər təşkil edirlər. Həmin o tədbirlərin təşkilində biraz diqqətli olsunlar. Əlillərin hissləri ilə oynamasınlar, əlillərin adından istifadə etməsinlər. Və ictimaiyyəti buna səsləyirəm ki, bu cür insanlara inanmasınlar. Gələcəkdə bunların bu məşirli hərəkətlərinin qurbanı olmasınlar. Yəni deyək ki, həmin o tədbirdə olacaq hər hansı bir hədiyyənin miqdarı nə qədər olacaqdırsa ki, ona sponsorların gücü çatmadı və onu qeyd etdiyimiz kimi iki körpə əlillik dərəcəsinə çatacaq dərəcədə olan insana etmədilər, onlardan əsirgədilər. Bu çox ayıb olan bir iş olduğuna görə mən bunu ictimailəşdirirəm ki, yəni bütün hər kəs bilsin ki, bizim aramızda bu cür insanlar da vardır və bunlar bizim adımıza xələl gətirirlər. Lakin telefon bağlantısına qoşulan şəxsin ifadə etdiyi fikirlərdən belə başa düşmək olur ki, əlilin dəvət aldığı tədbir QHT tərəfindən deyil, hansısa televiziya işçiləri tərəfindən bayramla bağlı təşkil olunub. Telefon bağlantısı yaradan əlilin müsahibi ilə diskusiyasını olduğu kimi təqdim edirik. Bilirsiniz də, bizim o keçən il müstəqillik günündə təşkil olunmuş o mətəl. Orada mən Asifə dedim ki, əlillərdən də çağırır, bayram konsertdə gəlib iştirak eləsinlər. Görək biz bunlar ki, nə bilirik? Bizim rəhbərimizlə bir xanımla belə bir ideyə elədik. Asif deyilmək, sizi tanımıram, bilmirəm. Asif dedi, özünə yanındakıları, yaxın bilənləri gətirdi. Orada oturdu, yedi, belə deyək də, şənləndi. Biz də istədik ki, siz sizə nəsə bir tədbirlər eləyib, belə ablar da götürdük, əlillər ki, nəsə bir şey eləyək. Gördük, yox, alınmır, bizim büdcəmizdə öz cibimizdən büdcə eləyən deyirik ki, biz orada siz gəldik, bəlkə ora gələnlər, ya harasama bir manat pul verdi bizlərə, ya siz verdiniz, ya orada gələnlər bizim tədbirə köməkliyi elədi, heç bir, hamısını cibimizdən elədik. Müstəqil ikinin münasibətində biz konsert vermişdik. Biz orada əlillər üçün biz heç nə eləməmişdik. Əlillərin adı hallanmamışdı. Biz bu qonaq qismində dəvət elədik. Artistdən olur, dəvət elədik ki, əlillərdən də çağırın. Görək nəsə belə bir şey eləyə bilirik mi? Gələcəyə silsilə tədbirlərimiz. Türkiyə ilə danışılası, deyirdə eləməsi. Gördük, yox, bu da alınmır, eləmiriz. Yox, ondan sonra biz heç bir tədbiri, heç bir yerə biz əlillər çağırmadıq. Yox, biz ora gələndə, biz gəldik ora, siz bir dəftər gətirdiniz, mənə uzatdınız. Bəli. Hə. Olur, alınma ya gəlib sizi orada biz nəsə
Yo, mən... Mən həmin dövrdə, mən həmin dövrdən bu günə qədər heç zaman deməmişəm ki, kimsə bizdən orada bir manat pul aldı. Onu deməmişəm heç bir yerdə. Mənim deməkdə məqsəd nədir? Demək, biz orada Asif dəftəri siz Asifə uzadanda Asif mənə verdi. Dedi ki, müəllim yazsın, o bilir bu işləri, o bilir. Mən sizi çağırdım təklikdə. Biz orada söhbət elədik sizin qulağınıza dedim ki, deməs bir iki əlil uşaq var. Mən onların adlarını icazə verirsinizmi yazın bura? Biz bizə lazım deyil heç nə. Nə olacaqsa burada biz onlara hədiyyə edirik. Hansı təşkilatın adından? Bizim televiziyamız var, biz televiziya işçisiyik. Hansı televiziyanın işçisi? Qabil bilir, biz televiziya işçisiyik. Biz belə bir şey çəkirdik, belə bir qeyətə duaqın üzvü də deyirik bir hepsi. İçiniz də ki, belə bir yaxşılıq eləmək istəmiş ki, belə bir şey eləyət görək, alındıra bilirik də əlillər üçün nəsə eləyək. Müqabil də məni tanıyır, mən sizdən də əvvəl, sizdən sonra nəsə tədbir çəkilmişəm. Heç kəs deyə bilməz ki, ora gələr tədbir iştirakçıları bir manat qıl verir və yaxud da ki, məni tanıyanlar yaxşı tanıyırlar. Yox, mən deməmişəm. Mən heç zaman deməmişəm siz məndən nəsə pul tələb eləmişsiniz. Məni demək istədiyim fikir bir odur ki, yəni həmin dövrdə biz o məsələni sizinlə danışanda mən qeyd etdim ki, mən qoy kiminsə yanında yalancı çıxmayım. Əgər olmayacaqsa Əgər olmayacaqdısa, Sevda xanım, olmayacaqdısa, sponsorlarla siz danışmışdınız. Əgər olmayacaqdısa, biz o ailəni ümidli eləməməli idik. Yox, biz müstəqillik üçün axırda da gördük, müstəqillik üçün axırda da biz konsert çəkirik. Konsertdə də əllər də var, siz desəm ki, bütün tədbirlərimiz dairələr var. Açıqda görsünüz, bir şey alındıra bilək. Ondan sonra heç bir içəri, heç bir görsən, artist də çağırmadıq. Gördük, yox, alınan şey deyil, yəni hələlik qoyduq bir qırada. Bəlkə gələcəkdə alındı nəsə eləndi, hələlik mümkün olmadı, eləmədik. Mən bu məsələni ictimailəşdirirəm. Qoy bu məsələ ictimailəşsin, ictimaiyyətin fikrini öyrənək bu barada. Çünki belə şeylər əlillərin başına çox gəlib, əlillər bu cür məsələlərdə çox çəkiblər. Gəlib o sizə kim olar, əgər olanla sizə? Mən bu məsələni ictimailəşdirirəm. Qoy bu məsələ ictimailəşsin. Onlar da həmin o insanlar ki, hansı ki, əlillərin hissləri ilə oynayıblar, onlar da özlərinə pay götürəcəklər. Təşəkkür edirəm. Çox sağ olun. Görüntülərə əlavə şərh vermədən belə düşünürük ki, hər bir halda əlil və ya qayğıya ehtiyacı olan hər hansı bir şəxsə normal və düzgün münasibət bəsləmək hər birimizin borcudur. Qarşı tərəf mövqeyini bildirə bilər. Maqsud Cəbiyev, Sevda Bəxtiyar qızı, Ümid TV.